Çinin Şansı vilayətinin paytaxtı Siyan şəhərində Azərbaycan Ticaret Evi fəaliyyətə başlayıb. Ticaret evinin açılış mərasimində çıxış edən ölkəmizin Çindəki səfiri Bünyad Hüseynov, Siyan Xalq Hökuməti Xarici İşlər Dəftərxanasının müdürü Qian Shen və digərləri Siyan şəhərində Azərbaycan Ticaret Evinin açılmasının rəmzi məna daşıdığını bildiriblər. Belə ki, Siyan şəhəri qədim İpək yolunun Çindəki başlanğıc nöqtəsi, Azərbaycansa tarixən İpək yolu üzərində vacib ölkə olub. Müasir dövrdə Çindən Avropaya yük qatarı marşrutlarının bir neçəsi məhz Azərbaycandan keçir. Ticaret evində Made in Azərbaycan brendi altında istehsal olunan məhsullar, o cümlədən çay, meyvə şirələri, müxtəlif kosmetik məhsullar, şərab və brendilər, digər alkoqollu və alkoqolsuz içkilər Çinli istehlakçılara təqdim edilir. Qeyd edək ki, bu Azərbaycanın Çində sayca 5-ci ticaret evidir.